Siz bir tərəfdən Ermənistanın Rusiyanın müttəfiqi olduğunu bəyan edirsiniz, digər tərəfdən isə bu ölkə Baydenin anti-Rusiya və Çin əleyhinə layihəsində iştirak edir. Dia Ermənistandan Respublika Partiyasının nümayəndəsi Eduard Şarmazanov öz Facebook səhifəsində bildirib. İnsan nə qədər siyasi savadsız olmalıdır ki, bütün bunlardan doğan təhlükələri dərk etməsini yazaraq Erməni politoloq ölkəsinin apardığı siyasəti qınayıb. Yüz il əvvəl olduğu kimi indi də geosiyasi dəyişikliklərin mahiyyətini tam dərk etmirik, deyə o həmçinin etiraf edib. Siz nəhəng güclərin gözlənən qarşıdurmasında mümeyyənləşməlisiniz. Ermənistanın həm hökuməti, həm də elitası Ermənistanın yeri və rolu hardadır, deyə bəlli olmalıdır. Təhlükəsizliyinizi bir qütbə həvalə edib digər tərəfdən öz müttəfiqinizə qarşı qərblə oyun oynaya bilməzsiniz. Səhər gün orta ruslarla birləşib, axşam çinlilərlə, gecələr isə amerikalılara dəstək olmaq mümkün deyil. Mən yenə də deyirəm ki, bütün problemlərə baxmayaraq Ermenistan nəinki Rusiyanın müttəfiqi olaraq qalmalı, həm də Rusiya ilə müttəfiqliyini dərinləşdirməli. Bunu bizim dövlət maraqlarımız tələb edir, deyə Şarmazanov ictimaiyyətə izah edib. Bununla da Erməni siyasətçi ölkəsinin son illər ikili siyasət apardığını, yəni bir əldə iki qarpız tutmaq istədiyi faktı təsdiqləyib. Lakin necə deyirlər, çox istəyən azdan da olar.